Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycanın Müdafiə Naziri General-Polkovnik Zakir Həsənov Azərbaycan ərazisində müvəqqəti yerləşdirilən Rusiya Sülh Məramlı Qüvvələrinin yeni komandanı General-Mayor Andrey Volkovu qəbul edib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Görüşdə Rusiya Sülh Məramlılarının müvəqqəti yerləşdirildiyi Qarabağ iqtisadi zonasındakı əməliyyat şəraiti müzakirə olunub. Qeyd edək ki, General-Mayor Andrey Volkovu General-Leytenant Rüstəm Muradov təqdim edib. Yevlax Şəhər İcra Hakimiyyətinin sabiq başçısı Qoca Səmədovun cəzası azaldılıb. Bu barədə onun vəkili Elnur Vəliyev məlumat verib. O bildirib ki, Şəki Apellyasiya Məhkəməsinin qərarına əsasən, Səmədovun 7 il 3 ay müddətini azadlıqdan məhrum etmə cəzası 6 ilə endirilib. Qeyd edək ki, Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı məlumata görə, 2019-cu ilin noyabr ayına da Yevlax Şəhər İcra Hakimiyyətinin başçısı vəzifəsində işləmiş Qoca Səmədovun bu müddət ərzində vətəndaşların hüquqlarına, cəmiyyətin və dövlətin qanunla qorunan mənafelərinə zərər vuran, çoxsaylı qanun pozuntusuna yol verilməsinə əsaslı şübhələr müəyyən edilib. Dövlət qayğısı olaraq işsiz vətəndaşların ictimai işlərə cəlb edilib, aylıq qazanc əldə edə bilmələri üçün dövlət büdcəsi hesabına ayrılan küllü miqdarda əmək haqqı ələ keçirilib. O cümlədən Yevlax şəhərində yaşıllaşdırma və işıqlandırma müəssisəsinin fəaliyyətində və digər abadlıq təmir tikinti işlərinə cəlb etdiyi rəsmiləşdirilən 133 nəfərdə heç bir işə cəlb edilmədən və əmək haqqı almadan adlar açılmış əmək haqqı kartları Qoca Səmədovun tabiliyində fəaliyyət göstərən şəxslər tərəfindən ətraf rayonlardakı bankomatlardan nəqdləşdirilərək Səmədova şəxsən təmin edilməklə 236 min manat dövlət vəsaiti mənimsənilməsinə əsaslı şübhələr müəyyən edilib. Qeyd edək ki, Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Qoca Səmədov 7 il 3 ay müddətinə azadlıqdan məhrum edilmişdi. Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində yanvarın 11-i günorta saatlarında Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribat nəticəsində hərbi qulluqçumuz, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Ayaz Azəroğlu Nəzərovun şəhid olduğu xəbəri hər kəsi üzdü. Dünən şəhid olan əsgər Ayaz Nəzərovun ölümündən bir gün əvvəl ailəsinə göndərdiyi video isə görənləri qəhərləndirib. Milli Azza istinadən xəbər verir ki, qısa zamanda döyüş yoldaşları tərəfindən qisası alınan Ayazın şəhid olmamışdan öncə çəkdiyi həmin kadrları təqdim edirik. Bax, anan olsun. Deyirsən ki, o qardaşın xidmət edir. Bax, ey, bax. Görürsən, gəlmiş. Bax, gəlmiş, buraya işləsən də səslər. İrəliyər, elə gedirik. İnşallah, xoş xəbərlərimizi işləyikdir. Özüzdən məqat. İşləsən də. Mən çəkmirlər bizdən, maddələrdir, necə qalmış. Sumqayıtda bayraqla avtomobil təmizləyən şəxs saxlanılıb. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin inspektoru Zeyni Hüseynov məlumat verib. Bugün sosial şəbəkələrdə yaşlı bir kişinin bayraqla avtomobil təmizləməsinin videosu yayılmışdı. Polis əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat texniki tədbirlərlə həmin şəxsin Sumqayıt şəhər sakini 72 yaşlı Sultan Mehdiyev olması müəyyən edilib. Sumqayıt şəhər polis idarəsinə dəvət olunan Mehdiyev izahatında taksi fəaliyyəti ilə məşğul olduğunu qeyd edib. O bildirib ki, avtomobildə təmizlik üçün bir neçə parça olub, lakin həmin vaxt səhv salaraq həmin parçalardan deyil, bayraqdan istifadə edib. Sultan Mehdiyev etdiyi bu hərəkəti qınayan hər kəsdən üzr istəyib və peşman olduğunu dilə gətirib. Daxili qoşunların Naxçıvan Əlahiddə Əməliyyat Briqadasının xüsusi təyinatlıları ilə taktiki xüsusi təlim keçirilib. Əlahiddə Ümumqoşun Ordunun mətbuat xidmətindən bildirilib ki, taktiki xüsusi təlimin ssenarisinə əsasən silahların, döyüş sursatlarının və partlayıcı maddələrinin qaçaqmalçılığı, narkotik vasitələrin emalı və qanunsuz dövriyyəsi ilə məşğul olan mütəşəkkil cinayətkar dəstənin zərərsizləşdirilməsi məqsədi ilə Daxili qoşunların Naxçıvan Əlahiddə Əməliyyat Briqadasının xüsusi təyinatlılarından ibarət qruplar
antiterror əməliyyatlarına başlayıb. Şərti adı köhnə fabrik olan yaşayış məntəqəsində silahlı cinayətkarlarla mübarizədə müxtəlif silah nümunələrinin tətbiqi ilə yaxın məsafəli döyüş elementləri icra edilib və xüsusi təlim keçmiş xidməti itlərin köməyi ilə silahlar və narkotik vasitələr aşkar edilərək zərərsizləşdirilib. Təlim zamanı qaçaqmalçılıqla məşğul olan terrorçulardan məhv edilənlərlə yanaşı əsir götürülənlər də olub. Əməliyyat rayonundan qaçmağa cəhd edən terror qruplaşmasının rəhbəri xüsusi təyinatlılar vasitəsilə pusquya salınıb və sağ olaraq ələ keçirilib. Türkiyə Silahlı Qüvvələri mənsublarının da izlədikləri təlimin uğurla başa çatması münasibətilə keçirilən mükafatlandırma mərasimində Naxçıvan qarnizonunun rəisi general polkovnik Kərəm Mustafayev və daxili qoşunların Naxçıvan əlahiddə əməliyyat briqadasının komandiri general mayor Səlim Niftəliyev çıxış edərək şəxsi heyətin cinayətkar terrorçularla mübarizə vərdişlərini daim təkmilləşdirildiyini və təlimlər zamanı tapşırıqların yüksək peşəkarlıqla icra edildiyini diqqətə çatdırıblar. Rusiya prezidenti Vladimir Putin ilə Ermənistanın baş naziri Nikol Paşinyan arasında telefon danışığı olub. Bu barədə Kremlin mətbuat xidməti məlumat yayıb. Rusiya prezidenti və Ermənistanın hökumət başçısı Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı sülh məramlılarının Qazaxıstandakı fəaliyyətini və Qarabağdakı vəziyyəti müzakirə ediblər. Qeyd edək ki, Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının sülh məramlıları sabahdan başlayaraq Qazaxıstandan çıxarılacaq. Bunu Qazaxıstan prezidenti bildirib. Dövlət başçısı qeyd edib ki, sülh məramlıların ölkədən çıxarılmasına yanvarın 13-də start veriləcək. O, ölkədə vəziyyətin sabitləşdirilməsində mühüm rol oynayan sülh məramlıların missiyasını çox uğurlu qiymətləndirib. Təbii ki, bunun terrorçu və quldurların təcavüzünü dəf etmək üçün böyük psixoloji önəmi var deyə ölkə başçısı vurğulayıb. Avropa İttifaqı Ermənistanın sərhəddə törətdiyi təxribata münasibət bildirib. Qurumun Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toivo Klar bununla bağlı Twitterda yazıb. Avropa İttifaqı Ermənistan və Azərbaycanla işləməyə, iki ölkə sərhədlərinin delimitasiya və demarkasiyası ilə bağlı əlavə dəstək verməyə hazır olduğunu bir daha bəyan edir. Ermənistan-Azərbaycan sərhəddində insidentlərin və itkilərin yenidən baş verməsi ilə bağlı xəbərlərdən dərin narahatlıq keçirir. Tərəflər üçün gərginliyin azaldılması və mövcud mexanizmlərdən xüsusilə də 2021-ci ilin noyabrında Avropa İttifaqının himayəsi altında ölkənin müdafiə nazirləri arasında yaradılan qaynar xəttdən tam istifadə etməsi vacibdir deyə qeyd edilib. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, yanvarın 13-ü Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, gecə və səhər bəzi yerlərdə duman, çiskin olacağı, axşam isə yağış yağacağı gözlənilir. Mülayim cənub-qərb küləyi gündüz şimal-qərb küləyi ilə əvəz olunacaq, ara bir güclənəcək. Havanın temperaturu gecə 4-7, gündüz 8-11 dərəcə, Bakıda gecə 5-7, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 758 mm civə sütunu, nisbi rütubət 70-80% olacaq. Azərbaycanın rayonlarında havanın ara bir yağıntılı olacağı, bəzi yerlərdə qar yağacağı gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 1-6, gündüz 7-12 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz isə 1-6 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.